Burada Dayoğlu Artəpədir. Bax, bizim kəndin girişindən çəkirəm Artəpəni. Artəpədən də gəlirik Qılınclı kəndinə. Bax, Qılınclı kəndinin görüntüləri bax belədir. Düz imkan yoxdur ora qalxmağa. Amma ən azından bir laçınlı kimi oranı çəkməyi özümə bir borc bildim. Buyurun, baxın. İndi kim kənddə öz evin tanıyır, necə təsəvvür edir öz işidir? Yəni sizin kəndin hal-hazırda görüntüsü belədir. Bu Artəpədir. Bu Qızılqayadır. Buradan da belə üzü Qarqışlağa. Qarqışlaq kəndidir. Vaxtımız az olduğu üçün videonu qapatmağa məcburum. Sağ olun.